Hamını salamlayıram, mən Gülyəm Mehra, sevimli dad kanalıma xoş gəlmişsiniz. Mən bugün yeni bir blokla qarşınızdayam. Mən indi Rusiyanın gözəl şəhərlərindən biri olan Yesentiki şəhərindəyəm. Bizim şəhərdən, Kislovodsk şəhərindən bir 40 dəqiqə uzaqdadır. Çox gözəl şəhərdir və çox gözəl parkı var. Burada inandırım ki, çoxlu Azərbaycanlılar yaşayır. Parka çıxırsan, hər addım başı öz millətinlə qarşılaşırsan. Brajedə vağzaldır. İndi elektriçkadan düşdük. İndi isə gedirik parkın içinə. Angelina, mən bugün qızlarımı da götürmüşəm. Angelinanı və Rusalinanı. Ata bütün gün evdə oturur uşaqlar, çölə də çıxmırlar. İstədim ki, biraz gəlsinlər. Fürsətdən istifadə edib, başqa şəhəri də istədim sizə gəzdirim. Can qış! Və bax! Особенно под новым посмотришь, сколько скидок будет. Давай. И вот как раз мы накопим. Там даже, знаешь, как можно взять, как гостиная есть. Там Русалина. Есть какие-то шкафы и диван. И так может. И это, да, пока копи. Потому что под Новый год беленькие все едят. Я знаю, скидки бывают у нас. Это, Гильгяз, а Неля тоже знает азербайджанский. Она азербайджанская, да? Армянка. Ну, я в Баку. Она в Баку жила. Я в Баку жила. Она очень, но ваша душа. Да, хотела спросить, кто вы панадцы. Нет, она армянка, но они жили в Баку, она же знает язык. Я давно. Ну как, знает? В школе изучали, да? Ну, но вы дома разговаривали все равно на русском? На русском. Все, Русалина, я это че гойман. Я плохо знаешь. Ты, наверное, по-азербайджански лучше знаешь, чем по-армянски? По-азербайджански тоже забыла. Ну, ты понимаешь, или один вот мы все не говорим. Понимаю. Гена молодец, Гена сөйлер. Ну, Гена в Турцию едет. Про идман ереди. Курсус гимнастика. Русалина, где ты лейду? Про хэр сэр джамаат гэлэр. Гимнастика элэр. Arıqlamaqdan ötürü. Necə, nətər də yaxşıdır? Da. Gəl, ayrısın da. Mən də istəyir. Ай, молодец! Да, нет! Что-то... А что ты наоборот делаешь? О, она наоборот делает. Ох, молодец, Люба! Тютим! Люб, ну разница-то в возрасте чувствуется. Не, Нель, я спортивная была. Я очень много... Ну, я тоже. Правда, у Шахлара чем площадка, да? Hoppa! Uşaq vaxtı ən sevdiyim idman növü, demək olar, əyləncə növü. Hərdən adam uşaqlığına dönmək istəyir, çox darıxır. Amma bizim zamanlarda çox da belə maraqlı şeylər yox idi. Ayrıca belə bir yerlənçəyə sevinirdik. Amma indi görürsünüz hər şey çox fərqli. Angelina, gedək pakuşam. Ac olarsınız, gedək yemək yiyək. Mam, izləyib burada da çəkəm. Здесь сюда, Неля. Есентки 2017. Чтоб видно было Есентки.
Sen ne yenirsen burada? Kızım, merhaba. Ay ay ay, gör ne inerdi. Elini, üstünü, başını batırdı. Kız, eleme. Gel gidek, gel. Mize tak. Bir mene, mene bir taş. Ney mi? Balamın kulaklarını dünen değiştirmişiz. Olup balam уже yeçe kız. Biraz ağladı sonra yadından çıktı. Ha kızım? Kızım hara çıkırsa? Mam, buradan çek. Mam, меня орел несет. Да, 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 да. Ну, Саня, смотри, бах мене. Мама, neden çıkır? Üstünü başını batırdı eşek. Gel. Mam, neden çıkıyor? Смотри, смотри, что там есть. Смотри, что там есть. Смотри. Акула, акула. Смотри. Смотри. Акула. Салина, вахни не стадажа у стены. Вот и сидя. Я вот там полиция была. Да, да, да. Вау. Ну, Салина. Вахни не стадажа. Ангелина, есть фонтан отсюда. Иди, сегодня есть фонтан, а вот. Сяди, есть фонтан. Йох, Русалина, и садаса. Инди, мы Русалина, бракса, мы не садаса. Стада заустины, палтар гетирмемшен. Нет, нет.
Салина, я пошла. Bugünlük bu qədər mənim əzizlərim. Bugünkü blokumuz sona çatdı. Biz isə öz şəhərimizə, Kislovodskiyə qayıdırıq. Birazdan elektriçka gələcək. 10 dəqiqədən sonra və biz öz şəhərimizə qayıdacağıq. Ümid edirəm ki, siz də mənim bizim kimi əyləndiniz və maraqlı oldu bu video sizin üçün. Əgər videomu bəyəndinizsə, kanalıma abunə olmağı və bəyənməyi unutmayın. Sağ olun, hələlik. Thank you.